Azərbaycan təbiəti çox zəngindir. Lakin torpağında, suyunda və bəzi qida məhsullarında yod azlığı müşahidə olunur. Bu səbəbdən əhalinin 75%-i yod çatışmazlığı nəticəsində yaranan xəstəliklərdən əziyyət çəkir. Yod çatışmazlığı insan səhhətində bir sıra problemlərə, fiziki və əqli zəifliyə, immunitetin aşağı düşməsinə və xalq arasında zob adı ilə tanınan ur xəstəliyinə səbəb olur. Azərduz indi də təmizlənmiş, tam yodlaşdırılmış və gigiyenik şəraitdə qablaşdırılmış xorək duzu istehsal edir. Azərduz ailəmizin və gələcək nəslimizin qeydinə qalır. Azərduz, həyatınıza qayğı ilə.